gözəl ayətləri, ey sevgili canım. Olmuş bütün aləm də sənin şəninə şəyan. Gəl eylə inayət, mənə ver bu sələbindən. Çünki gözəlin bu səsidir aşiqə ehsan. Sordum ki, könül hardadır? Aldım bu cavabı. Heç sorma, tapılmaz, onu axtarsa da insan. Rəhim eylə deyib, sel kimi gözyaşımı tökdüm. Kim qanım ilə əl yuma, ey afəti dövran. İnsafın əgər varsa, açıq de bu nizami. Səninlə necə rəftər eyləsin, ey mahitaban. Gəl söylə cavabı nə olar, sorğu zamanı. Əhvalımı səndən soruşsa qızıl arslan. Ayız nicarım, kimə mehman olacaqsan, bir söylə kimin şəninə şayan olacaqsan. Şahlıq çətiri var başın üstündə bu axşam, əmbər çətininlə kimə sultan olacaqsan. Şəkkər demərəm mən sənə, ondan da şirinsən. Dilbər, necə bir bəxtəvərə can olacaqsan. Zülmət gecə sən nurlu çıraq, bəd gözə gəlmə. Ey abi həyat, sən kimə canan olacaqsan? Ey atət dövran, insafın əgər var.